Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər və müəllimlər işə qəbul imtahanına hazırlaşan müdavimlər. Bugünə etibarən sizlər üçün bu formatda videolar çəkəcəm. Əsasən, məni bu formada görməmisiniz, amma mən belə yəqin ki, daha çox görəcəksiniz. Əvvəla, kanala abunə olmağı və rəy yazmağı unutmayın. Başlayaq. Mən bugünlər sizə beyin-verizm nəzəriyyəsində güsləndirmələrdən və cəzalandırmalardan danışacağım. Giriş üçün bu mövzunu seçmiş oldum, çünki istəyənlər də var idi. Demək yoldaşlar, biz sizlərlə nədən danışırıq? Behaviorizm nəzəriyyəsindən. Behaviorizm nəzəriyyəsi geniş nəzəriyyədir. Bu nəzəriyyənin əsasını, özəyini təşkil edən və onun ən tanınmış nümayəndəsi olan Skinnerin operant şərtlənmə nəzəriyyəsi üzrə danışacağım. Əvvəla behaviorizm davranış nəzəriyyəsidir. Davranışın dəyişmə bilən bir şey olduğunu qəbul edirlər. Davranışa dəyişməsi müəyyən şərtlərdən asılıdır. Ona görə behaviorizmdən şərt refleksləri qəbul edirlər. Daha sonra behaviorizm mental zehni vəziyyəti nəzərə almır. Yəni ki, insanın davranışı müəyyən şərtlər və onun nəticəsinin əsasında davranışın dəyişdiyini qəbul edirlər. Və onunla tanınmış nümayəndələri, ümumiyyətlə tanınmış nümayəndələrinə Watson, Pavlov, Troniak, Bandura, Skinner kimi nümayəndələrini göstərə bilərik ki, onlarla tanınmışı isə məhz Skinnerdir. Skinnerin operant şərtlənmə nəzəriyyəsi behaviorizmin bir qolunu təşkil edir və mən sizə bu günlərin behaviorizm nəzəriyyəsinin olan bu operant şərtlənmə nəzəriyyəsində iki məsələdən, yəni cəzalandırma və eyni zamanda gücləndirmədən danışacağım. Demək ki, nə zaman tətbiq olunur bu cəzalandırma və gücləndirmə? Əvvəla gəlin baxaq. Təbii ki, gücləndirmə stimullaşdırma və ya mükafatlandırma kimi də qarşımıza çıxa bilər. Yazın bura, arzu olunan davranış. Burada isə yazıram, arzu olunmayan davranış. Demək ki, arzu olunan davranış var, bir də arzu olunmayan davranış var. Arzu olunan davranış necə davranışdır? Yaxşı. Arzu olunmayan davranış pis davranışdır. Demək ki, arzu olunan davranışı nə demək lazımdır? Gücləndirmək. İstəyirəm ki, arzu olunan davranış nəyəsə davam etsin. Demək ki, yaxşı davranışın davam etməsi üçün gücləndirmək, pis davranışın dayanması üçün cəzalandırmaq lazımdır. Demək ki, hörmətli müəllimlər, burada nəyə diqqət edirsiniz? İki məsələ var burada. Arzu olunan və arzu olunmayan. Arzu olunan isə əgər, istəyərsən ki, davam eləsin. Məsələn, uşaq kitabını sərgəli saxlayır. İstəyərsən ki, bu kitabını həmişə sərgəli saxlasın. Demək ki, bunu eləmək lazımdır, gücləndirmək. Və ya buna deyək, stimullaşdırmaq. Yox, əgər davranış pisdir, kitabını sərgəli saxlayırsa, istəyirsən ki, indən belə neynəsin? Kitabını daha sərgəli saxla, daha sonra bu sərgəsizliyi aradan qaldırsın. Onu neynirsən? Cəzalandırırsın. Demək ki, deyirsən, cəza verirsən ki, daha o davranış onda müşahidə edilməsin. Yaxşı, gəlin, baxaq nəyə? Biz burada bir dənə konsepti diqqət edəcəyik. Buraya yazıram plus, buraya yazıram minus. Bu plus, minus bizə köməkli edəcək bəzi şeyləri ortaya çıxarmamıza. Bir dəqiqə, özür istəyirəm. Demək ki, davam edək. Demək ki, bax, burada plus və minusa baxıram. Plus nə deməkdir? Riyaziyyat dilindən deyəcəm, inteqrasiya edəkdəz. Əlavə et. Plus da plus edirsən, əlavə edirsən, üstünə gəlirsən. Minus da çıxar. Plus nə deməkdir? Müsbət. Bax, plus müsbətdir. Çıxarmaq da nədir? Negativ və ya mənfi. Aha, demək ki, nə oldu burada?
müsbet ve negatif. Müsbette ne edirəm? Əlavə edirəm, negatif edirəm, çıxarıram və ya güzəştə gedirəm. Demək ki, müsbət o deməkdir ki, plus elə, əlavə elə, negatif isə o deməkdir ki, çıxar. Mən müvafiq olaraq bura plus qoyuram, bura minus, bura plus, bura minus. İndi gəlin paralel formada yuxarıdan aşağı baxaq. Gücləndirmənin nəyidir bu? Müsbəti. Demək ki, müsbət, müsbət, gücləndirmə. Bura nədir? Negativ və ya mənfi gücləndirmə. Keçdik bu tərəfə. Müsbət nə? Cəza. Demək ki, müsbət, cəza. Bura nə yazacaq? Negativ, cəza. İndi gəlin gördük ki, bir burada. Gücləndirmənin də müsbəti mənfisi var. Eyni zamanda cəzalandırmanın da müsbəti mənfisi var. Hər ikisində müsbət də var, mənfi də var. Müsbət gücləndirmə, negativ gücləndirmə. Müsbət cəzalandırma, negativ cəzalandırma. Məhz buradan da situasiyalar bizə elə bu formatda düşür. Gəlin bu situasiyaları necə tapacağıq, biz onlara baxaq. Əvvəla mən buradan başlamaq istəyirəm. Çünki buradan gəlib sonra bura gələndə daha anlaşılır olur. Əvvəla gəlin negatif cəzalandırmayı nümunə edək. Axı, mən dedim ki, çıxarmaq var burada və cəzalandırmaq var. Demək ki, arzu olunmayan davranışı azaltmaq üçün nəyinsə çıxarılması. Demək ki, arzu olunmayan davranışın çıxarılması negatif cəzalandırmadır. Amma arzu olunmayan davranışın azaldılması üçün nəyinsə əlavə edilməsi müsbət cəzadır. Bəzi mənalarda niyə arzu olmayan yazır? Müsbət daxil. Bəs yaxşı, biz cəzanın da müsbəti var. Amma burada iki məsələyə baxırsınız. Həm davranışın pis yoxsa yaxşı olmağına baxırsınız. Bir də ki, onu əlavə edib cəzalandırırsan, yoxsa alıb cəzalandırırsan, çıxarıb cəzalandırırsan. Çıxarıb cəzalandıranda negatif cəza, əlavə edib cəzalandıranda isə müsbət cəza alır. Eyni şey biz burada deyəcək. Gəlin situasiyalar fikirləşək bundan bağlı. Situasiya bir belədir. Məsələn, negatif cəzalandırmada uşaq dərslərini oxumur. Uşaq dərslərini oxumur, bu pis davranışdır və mən müəyyənləşdirirəm ki, bunu dərsə oxumamasının səbəbi nədir? Telefondur. Bu telefonda görə dərslərini oxumur. Və mən telefonunu onun əlindən aldım və aldım valideynə göndərdim və s. Aldım onun telefonun əlindən. Nə olacaq? Negativ cəza. Pis davranış var orada. Tapın onu nə? Cəza. Təbii ki, pis davranışa telefonun davamlı şəkildə istifadə eləməsi yaxşı davranış olmayacaq. Pis davranış olacaq. Pis davranışına görə ondan nə isə alıramsa, nə olur? Pis davranış hissəsi bizə verir cəzanı, aldığım isə negativi. Böyle-böyle qoyuram, negativ və cəza, negativ cəzalandırma yarandı. Demək ki, pis davranışına görə nə isə alırsan ondan. Və ya uşaq yaxşı davranış göstərmir, qaydaları pozur, pis davranışdır və bu qaydanı pozmaq. Yəni, zaten biz özümüz müəyyənləşdirməyə bacarmaq ki, görə bu davranış pisdir, yoxsa yaxşıdır. Pis davranış göstərir, qaydanı pozur. Və mən də bunun qaydanı pozduğuna görə həftə sonu gəzintiyə bunu aparma. Məhrum edirəm, alıram da ondan. Olur, nə negativ cəza. Başqa bir situasiyada deyək. Məsələn, uşaq kitablarını səliqəli saxlamadığına görə müəllim ona deməli müəllim ona növbəti il deyir ki, sənə mən təzə kitab verməyəcəm. Ondan təzə kitab almaq şansını alır. Nə olur? Negativ cəzalandırma. Demək ki, arzu olunmayan, yəni pis davranışın, mən burada kifayət qədər aydın yazmışam. Pis davranışın aradan qaldırılması üçün, azaldılması üçün nə isə çıxarılması cəzadır, negativdir. Yenidən bu tipli situasiyalarda nəyə diqqət edirsiniz? Baxın birinci, davranış pisdir yoxsa yaxşı? Pisdir cəza edəcəksən. Əgər davranış pisdirsə, cavablardan gücləndirmə variantlarını çıx, lazım deyil sənə.
Yox, əgər davranış yaxşıdırsa, onda cəzalandırmaları çıx güzəldirmələrdən birini götürəcəksən. Təbii ki, güzəldirmə və ya cəzalandırmanın da müsbəti və ya negativi ola bilərdi, ona diqqət edirsiniz. Aydın oldu, ümid edirəm, negativ cəzalandırma kestiyi nəyə? Müsbət cəzalandırmaya. Müsbət cəzalandırma nədir? Müsbət cəzalandırma isə cəza yenə verirsən. Yenə də pis davranış var, amma nəsə əlavə edirsən. Məsəl üçün, uşağa deyimsən ki, neçə tapşırıq vermişdim sənə, deyirəm, əllim 10 dənə. Yazmışsan, yox. Deyirəm, canın çıxsın, 10 dənəsini də əlavə işlə. Gördünüz, nəyəsə əlavə elədim. Amma yaxşı işinə görə elədim, yox. Yazmadığına görə cəza verdim. Cəzanı əlavə edərək verdim. Və ya sinifdə idman dərsindən sonra futbol oynayan uşaqlara müəllim sinifi təmizlədir. Nə olur? Yenə də cəza. Necə cəza? Yenə də müsbət cəza. Əlavə iş tapşırmaq, əlavə söz demək, əlavə nəsə üstünə gətirmək məsələsi varsa negativ cəza olacaq. Müsbət cəza olacaq. Və ya gəlin bir şeyə də gətirəm. Məsəl üçün, valideynə zəhvuru uşağa şikayət edirsən, əlavə sözlər deyirsən. Bəzə bunu mən qaydalar, mən niyə negativ olmur? Nə əlavə, nəyə çıxardıram ki, orada uşaq? Əlavə valideynə bunun barədə negativ sözlər, yəni daha doğrusu şikayət xarakterini sözlər əlavə edirəm. Testdə var, diqqətli olun buna. Demək ki, söz əlavə eləmək və yaxud özünü birbaşa sözlə danlamağın özü də nəyə aiddir? Müsbət cəzaya aiddir. Bax, bu qabağınıza çıxacaq. Sonra müsbət cəzada yenə də deyirəm ki, əlavə etmək anlayışı var deyə cəzanın məhz verilməsi zamanı burada nəsə əlavə olunaraq baş verir deyə biz onu müsbət cəzalandırma deyirik. Başqa bir nümunə nə fikirləşə bilərik deyək. Bir də burada nəyə diqqət edirsiniz? Cəzalandırmanın müsbət forması. Məsəl üçün, uşaq yay tapşırıqlarını, daha doğrusu uşaq il ərzində yaxşı oxumur deyə, qaydalara biraz əməl eləmir deyə, müəllim onu növbəti yəni yay tətilindən tapşırıqlarını hamıdan çox verir. Deyir ki, sən daha çox tapşırıq işləyir. Nə olacaq? Müsbət cəzalandırma. Hə, bir də bunu deyim. Bir də ən çox çaşdıran odur ki, tələffüz məsələsi. Bunda ümid edirəm ki, problem yaşamırsınız, amma yaşasanız da bunu yanınıza saxlayın. Əgər desək ki, müəllim şagirdə tələffüzə çıxmayıb, sinifdə dərs tapşırırsa, test elə deyirsə, bu müsbət cəzadır. Yox, əgər desək ki, tələffüzə çıxma, əlavə işlə vermirsə, deyir, tələffüzə çıxma. Tələffüzə çıxmağa cəzə vermirsə, o, hansı ki, o çıxma, etmə, yazma, o negativ sözlü cümlələr var, bax, onlar negativ cəzə gedir. Amma deyir ki, tələffüzə çıxmayıb, ona tapşırıqları təkrar, qaydaları təkrar atdı və s. verirsə, ona deyəcəksiniz müsbət cəzalandırma. Keçdik indi biz sizlə müsbət və negativ gücləndirmələrə. Müsbət gücləndirmə ən rahat tapılandır. Müsbət gücləndirmədə nə olur? Yaxşı davranışına görə, yəni şagirdin yaxşı davranışına görə ona nə isə əlavə edirik. Demək ki, yaxşı davranışına görə nə isə əlavə olunması nə oldu? Müsbət gücləndirmə. Yəni, müsbət o demək ki, əlavə edirsən. Gücləndirmə odur ki, yaxşı davranış. Məsələn, uşaq ya nəsə bir yaxşı şey deyir, qaydalara həmişə yaxşı vaxtında oxuyur, mən ona bir sinikers verirəm, şokolad verirəm. Kitabların üzünü səliqəli saxlayır, gətirirəm ona, kitab üzlüyü hədiyə edirəm bir paçka. Sonra zəng edirəm, valideynini tərifləyirəm. Eyni zamanda, məsələn, özünü birbaşa tərifləyirəmsə, yenə də müsbət gücləndirmə olacaq. Yəni, müsbət gücləndirmə yaxşı, yəni arzu olunan davranışın davam etməsi üçün nəyinsə əlavə edilməsidir. Amma negativ gücləndirməsə tərs olacaq. Yenə də arzu olunan olacaq, çünki gücləndirmədən danışaq. Arzu olunan davranışın davam etməsi üçün nəyinsə çıxarılması və ya güzəştə gedilməsi. Nəyəsə güzəştə gedilməsidir. Bəs bu nə deməkdir, müəllimlər? Demək ki, yaxşı davranışın, yaxşı nəticələrini davamlı olmasını istəyiriksə, nəsə gətirib üstünə qoyuruqsa ki, ala bunu da elə, bundan da istifadə elə, bu da sənə köməkli eləyəcək. Bu nə olacaq? Müsbət gücləndirmə. Amma yox, mənfi, daha doğrusu, yaxşı davranış var, amma nəsə alıram, yenə gücləndirirəmsə, bu negativ gücləndirmədir, ən çox çaşdıran budur, bunu xüsusi diqqət edin. Baxın, məsələn, deyirəm ki,
Uşaq hər gün tapşırıqlarını vaxtı-vaxtında yerinə yetirir. Bu çox yaxşı davranışdır. Xoşa gələndir. Amma şagirdin bu davranışının davamlı olması üçün belə bir addım atıram. Deyirəm ki, bir dəfə tapşırığı yazmasan, sən heç edəməyəcəm. Göz yumacaq yəni. Bu nə deməkdir? Yəni, uşaqdan bir dəfə tapşırıq işləməyi aldım. İstəmirəm tapşırıq işləyəsən bir dərsdir. Çünki həmişə sən yaxşı hazır, həmişə vaxtında hazırlaşırsan. Demək ki, yaxşı davranışın, arzu olunan davranışın davam etməsi üçün nə isə çıxararaq da gücləndirmək olur. Yəni, müsbət gücləndirəndə rahatdır, o problem deyil. Amma negativ gücləndirəndə isə nə isə güzəşdə gedirsən. Məsəl üçün, şagird il ərzində qaydalara əməl etdiyinə görə onu mən, belə deyim də, yay tapşırıqlarından azad elədim. Və yaxud da ki, şagird həmişə qaydalara əməl elədiyinə görə mən ona dedim ki, bir gün dərsə gəlmə, sənə istirahət verirəm. Və yaxud da ki, şagird məktəbdə bugün iməclikdə iki şagird tutalım ki, yaxşı özlərini göstəriblər, amma kifayət qədər də yorulublar. Direktor bunlara deyir ki, siz birinci sahada sabahlarım gəlməzsiniz, birbaşa ikinci sahada gələrsiniz. Birinci sahada gəlməyin. Nə olur, onların vaxtında dərsə gəlmək şansını əlindən alır. Amma bunu biz şey üçün eləmir, yaxşı şey üçün eləyir. Ona görə buna aid olacaq. Negativ, amma gücləndirməyə aid olacaq. Demək ki, siz buna iki yanaşmaya da baxın bu testlərə. Həmişə işləyəndə birinci davranışın yaxşı yoxsa pis olduğuna baxın. Bir də ki, əlavə edir yoxsa çıxardır, ona baxın. Birinci şərt, davranışın yaxşı pis olduğunu tapdın, əla. Sonra kəsinəyə əlavə yoxsa çıxarmalı. Əgər davranış yaxşıdırsa, gücləndirmə, pissə cəza. Əlavə edirsə, müsbət, çıxarırsa negativ olacaq. Yəni, bir bu formada üfüqi vəziyyətdə baxın, bir dəfə də, vurguladığım kimi, şagir vəziyyətdə baxın. Kəsişən hissələr, görürsünüz, buranla, buranın kəsilməsi buradadır. Buranla, buranın kəsilməsi buradadır. Buranla, buranın kəsilməsi burada, buranla, buranın kəsilməsi isə buradadır. Bunun vasitəsilə biz testlərimizi rahat şəkildə çözə bilərik. Bir də çalışmaq lazımdır ki, müsbət gücləndiricini müvafiq davranışdan dərhal sonra eləyək ki, daha effektiv şəkildə olsun. Bu qədər. Özünüzə yaxşı baxın. Növbəti videolarda görüşənə dək.